Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Bu da bugünkü Həri üçün bişirdiyim paxlavalar. Bir dənə də sizə dedim video çəkim. Təbrik eləyirəm. Xoşbəxt olsunlar. Çox sağ olun. Xanımla tanış olduq konsertdə. Çox gözəl xanımdır. Ürəyi gözəl xanımdır. Qəşəng oradan o qardaşım üçün paxlava zakaz elədik. Həri paxlavası, əllərinə sağlıq, çox gözəl çıxıbdı. Möhtəşəm. Çox sağ olun. İnşallah toyda, Olsun. hər şeydə дальнейший xanımla hər şeyi zakaz eləyəcəyik. Əllərinizə sağlıq. Qocalar məndədir, gəlinlik məndədir, xına üçün nə lazımdır, tort, hər şey istəsəz mənə deyə bilərsiniz. Hər biri çox gözəldir. Çox sağ ol. Allah hamının övladına qismət eləsin, hamının qardaşına qismət eləsin. Çox sağ ol ürəyim. Sən də var ol həqiqətən. Sən də Alsu da ürəyimsiz. Çox sağ olun. Mamaya da salam. Sağ olun.